İyun ayının 28-də Beynəlxalq Muğam Mərkəzində Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə təsis edilən Azərbaycan Film Komissiyasının təqdimatı keçirilib. Mərasimdən öncə Azərbaycan Respublikası Mədəniyyət Naziri Anar Kərimov qısa şəkildə jurnalistlərin suallarını cavablandırıb. Azərbaycanda ilk dəfə kino komissiyanın yaradılması ilə bağlı təqdimatı keçiririk və bu yüksək qonaqlar da burada bizimlə bu tədbirdə iştirak edirlər. Bu kino komissiyanın məqsədi Azərbaycan kino sənayesinin dünya kino sənayesi sahəsinə inteqrasiyasının təmin edilməsidir. Azərbaycanı bir kino çəkiliş üçün cəlb edici bir məkan olduğunu göstərməkdir. Bildiyiniz kimi Azərbaycanın həm gözəl təbiəti var, həm zəngin mədəniyyəti, tarixi mədəni abidələri, həm eyni zamanda zəngin ənənələrimiz, gözəl arxitekturamız, dizaynımız və biz bu bizə verilən bu nemətləri maksimum istifadə etmək üçün aparıcı xarici kino studiyalarının Azərbaycanda çəkiliş aparması üçün belə bir platforma yaradırıq. Bu kino komissiya platformasıdır və bu da imkan verəcək ki, xarici kino studiyalar Azərbaycanda gəlib filmlər çəksinlər və beləliklə də Azərbaycanı tanıtsınlar, Azərbaycanın turizm potensialını inkişaf etdirsinlər. Təqdimat mərasimində Anar Kərimovla yanaşı Türkiyə Respublikası Mədəniyyət və Turizm Nazirinin müavini Ahmet Misbah Demircan, Türkiyənin Mədəniyyət və Turizm Nazirliyi Kino İdarəsinin baş direktoru Erkin Yılmaz, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Kinematografiya Şöbəsinin müdiri Rüfət Həsənov, Azərbaycan Film Komissiyasının icraçı direktoru İlkin Məmmədli, Linfilm Kino Şirkətinin baş direktoru Fyodor Şerbakov çıxış ediblər. Diqqət çəkən məqamlardan biri Türkiyə nümayəndə heyətinin çıxışı olub. Belə ki, Türkiyəli qonaqlar film komissiyası modelinin 2019-cu ildən etibarən Türkiyədə uğurla tətbiq olunduğu və ölkə üçün həm yaradıcı potensial, həm də iqtisadi baxımdan faydalı olduğunu vurğulayıblar. Azərbaycan tarixi ilə, kültürü ilə, doğası ilə dünyaya verəcəyi mesajları anlatacağı hikayeleri var, bir kültürü var. Dolayısıyla Türkiyə təcrübəsi ilə bərabər hərəkət edib Filming Azərbaycanı Azərbaycanda konumlaması və benzer bir yaklaşımı film endüstrisine göstermesi başarılı bir yaklaşım olacak. Çünkü dünyada dizi filmler, sinema ve Netflix gibi uygulamalar hatta sinemanın eğitim hayatına belgeseller üzerinden ve eğitim açısından ortaya koyduğu performansta baktığımızda sinema endüstrisinin çok daha bir gelişme trendi içerisinde olduğunu görüyoruz. Bu sürece Azerbaycan'ın erkenden başlamış olması ve Türkiye tecrübesiyle hareket etmesi eminim ki buraya uluslararası sinemacıları çekecektir. Ve bu yolla Azerbaycan kendi kültürünü dünyaya çok daha etkili bir şekilde tanıtacaktır. Dünya kinematografının təcrübəsində artıq uzun illərdir ki, tətbiq olunan film komissiyaları dövlətlə əcnəbi film sənayeləri arasında əsas vasitəçi rolunu oynayır. Film komissiyaları yerləşdikləri ərazinin potensial imkanlarını nəzərə alaraq, əcnəbi film sənayeçilərini bu imkanlardan bəhrələnməyə dəvət edir. Bütün zəruri təşkilatı işləri həyata keçirirlər. Artıq dünyanın 100-dən artıq ölkəsində, eləcə də Amerika Birləşmiş Ştatlarında, Avropa və Asiyanın bir sıra ölkələrində bu cür təşkilatlar fəaliyyət göstərir. Azərbaycan Film Komissiyası əslində tam yeni bir anlayış deyil, çünki 2000-ci illərin əvvəlində Profesional Kino Rejissorlar Gildiyası tərəfindən belə bir təşəbbüs ərsə gəlmişdi. Təəssüf ki, biz bunu dəfələrlə sizinlə müzakirə etmişdik ki, son 10-15 il ərzində müəyyən durğunluq illəri yaşadı təəssüf ki, Azərbaycan kinematografiyası. Biz indi çalışırıq ki, həmin bu durumu düzəldək, yəni ki, inkişafa dair addımlar ataq və həm qanunvericilikdə, həm insan kapitalında, həm də infrastrukturda və bunun bariz nümunəsi olan film komissiyası çox vacib bir təşəbbüsdür. Bizim hal-hazırda intensiv bir iş qrafikimiz var. Xaricdən artıq bizə sifarişlər gəlir. Mən tam olaraq bunu açıqlaya bilmirəm, amma hətta Netflix ilə danışıqlar da baş tutub. Kino sənayesi elə bir sənayedir ki, o sırf kinoya aid olan investisiyaları yox. Hətta burada turizm sahəsi də, xidmətlər sahəsi də mövcud.
Bizim de məqsədimiz Azərbaycanı dünyaya həm tanıtmaq, həm də ki xarici tanınmış kino studiyaları, filmmakerləri, productionları, prodüserləri Azərbaycana cəlb etməkdir. Bizdə bu yöndə böyük artıq heç baxmayaraq ki biz hələ tam olaraq, yəni prezentasiya bu gündür, biz artıq danışıqlar aparırdıq. Artıq bu il ərzində Azərbaycana bir neçə dənə tanınmış proyekt gələcəkdir. Biri də çox tanınmış Netflix-in proyektidir ki, hansı haqqında mən indi tam olaraq informasiya verə bilmirəm. Təəssüflər olsun, çünki konfidensial sənədlər aramızda artıq imzalanmışdır. Bu proyekt avqust ayında çəkilişləri Bakıda olacaq 10 gün ərzində. Amma qətiyyən, amma vaxtı gələndə biz böyük məmnuniyyətlə bütün geniş ictimaiyyətə bunun haqqında danışacağıq. Təqdimat mərasimində Azərbaycan Film Komissiyasının saytı, eləcə də ölkəmizin müxtəlif məkanlarını özündə əks etdirən çarxlar təqdim edilib. Tədbirdə Azərbaycanın görkəmli ziyalıları ilə yanaşı, ölkəmizdə fəaliyyət göstərən diplomatik korpusların rəhbərləri və nümayəndələri iştirak ediblər.